Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda mərkəzdə belə bir gözəl mənzilimiz çıxıb satışa. 45 kvadrat, 2 otağa düzəlib 92 min manat start qiymətdir. Hər dəfə dediyim kimi qiymət startdır. Qranit mərmər gördüyünüz hissələr də hamısı isti döşəmədir, isti poldur, hörmətli izləyicilər. 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir bu mənzilimiz. Təzə bazara, 3 saylı, 2 saylı məktəblərə də yaxındır. Əla bir yerdədir. Parka da piyada maksimum belə deyək də 8-9 dəqiqəlik məsafədədir. Gəlməmişdən öncə zəng eləyin, gəlin baxın. Kim alsa Allah xeyrin versin, Allah hər kəsə qismət eləsin. Giriş hissəsini görürsüz. Girişdə belə bir güzgü də qoyulubdur. Bura sanitar qovşağıdır, aksesuarlar qoyulubdur. Hörmətli izləyicilər, pərdə də lüstrda hamısını gördük, quraşdırılıbdır. Burada mətbəx hissəsidir. Əlaqə nömrəsi profildədir. Zəng eləyin, gəlin, baxın. Sizin də satışda evləriniz varsa bizlə əlaqə saxlayın. Tez bir zamanda satışında köməklik eləyərik. Hələlik bu qədər. Sağ olun.